Ermənistanın baş naziri və silahlı qüvvələrin ali baş komandanı Nikol Paşinyanın istintaq komissiyasının üzvləri qarşısında verdiyi ifadədən sonra xeyli şübhəli məqamlar üzə çıxıb. Paşinyanın sarsıcı məğlubiyyəti ordunun və onlar arasında olan 5-ci kolonun generalları ilə əlaqələndirməsi komissiya üzvlərini hərəkətə keçirib. Komissiyaya rəhbərlik edən Müdafiə Nazirinin sabit birinci məmili, hazırda parlamentdə Müdafiə və Təhlükəsizlik Komitəsinin sədri olan Andranik Köçəriyəm deyib ki, müharibə zamanı vəzifələrindən sui-istifadə edən bütün generalların ifadəsi alınacaq. Hazırda bir sıra ağır cinayətlərdə təqsirli bilinən və Milli Təhlükəsizlik Xidmətinin istintaq təcridxanasında saxlanılan sabiq müdafiə naziri David Tonayan, sabiq başqərargah rəisi Anik Gasparyanın da ifadəsi alınacaq. Digər sabiq müdafiə nazirləri və Ermənistanın Rusiyadakı səfiri Vağarşah Arutyunyan da istintaq qarşısına çıxarılacaq. Artıq ikinci general da komissiya üzvləri qarşısında ifadə verib. Qarabağdakı qondarma rejimi müd Fiyordusunun komandiri müharibə vaxtı əsir düşməmək üçün yaralı halda döyüş meydanından qaçağan general Cəlal Artunyandan sonra 27 oktyabr 2020-ci ildə onun yerinə təyin edilən general Mikayil Arzumanyan istintaq komissiyasında bir sıra məqamlara aydınlıq gətirməyə çalışıb. Arzumanyan deyib ki, o komandanlığa təyin olunanda artıq iş işdən keçmişdi. Stat məğlubiyyətlə mənim komandanlığa gətirilməyim arasında 10 gün oldu. Həmin müddətdə fikirlər İravana yönəlmişdi ki, görəsən döyüşlər dayandırılacaq mı? Bütün istiqamətlərdə itkilərin sayı kifayət qədər çox idi. Statın sonu. Yeri gəlmişdən 44 gün müharibədən sonra Ermənistanda 9u həbs olunmaqla 25 general vəzifəsindən kənarlaşdırılıb. 4 general isə ölkəni qeyri-qanuni yollarla tərk etdikləri üçün Interpol tərəfindən axtarışa verilib. Ordudakı neqativ hallar Təhlükəsizlik Şurasının iclasında müzakirə edildi. Bu Təhlükəsizlik Şurasının 1 ayda 3-cü növbədən iclasıdır. Bir sözlə Ermənistan düşdüyü acınacaqlı vəziyyətdən çıxış yol axtarır. Aydın Araziyənli, Niftulla Məmmədli, Əntiqə Fərəcova, ASTV xəbər.